Salam və kanalıma təkrar xoş gəlmisiniz. Mənim adım Leyladır və min ildir bu kanalda video çəkmirəm. Daha doğrusu 2 aydır yoxam kanalda. Sadəcə olaraq bu videonu <laughs> özüm öz səbəblərimi açıqlamaq üçün çəkirəm. Eyni zamanda bu videoda sizinlə çox gözəl xəbər paylaşmaq istəyirəm. Ee, videonu onunla başlamaq istəyirəm ki, kanalda 2 aydır olmamağımın səbəblərindən ən birinci, ən əhəmiyyətli səbəbi budur ki, mən Oktyabr ayında belə bir qərarə gəldim ki, özümə ev alım və ev axtarışlarına başladım. Və ümumiyyətlə bütün bu prosesin işimin, işlə nəlavə etdiyim işlərin və üzərinə də bu iş gələndə tamamilə elə bil ki, prioritetlərim dəyişdi. Nəyə zaman ayırmaq istəyirəmsə, o dəyişdi və enerjimi hara yönəltməyim də dəyişdi ona görə bu kanalda video çəkmirdim ümumiyyətlə. Əslində prosesdə istəyirdim ki, fikirləşdim ki, vlog çəkərəm, hər şeyisini üçün göstərərəm. Amma proses başlayanda başım elə qarışdı ki, ümumiyyətlə bilmədim, vaxt hardan gəldi, hara getdi. Nəysə ki, oktyabr ayında mən qərar verdim ki, ev alım və ev axtarışlarına başladım. Və qarşıma bir dənə ev çıxdı və o evi almaq qərarına gəldim. Evin qiyməti çox ucuz idi və evin orijinal qiymətindən daha da ucuz bir qiymət aldım evi amma ev biraz iş tələb eliyirdi. Ev uzun müddətdir ki, marketdə idi və heç kim evi almırdı. Çünki ə, mənə gəlir ki, insanlar evin internetdə olan şəkilləri o qədər pis idi ki də, düşünürəm ki, heç kim evə gedib, məsələn, evi gəzmirdi, görmürdü və evə şans vermirdi. Mən isə həmin o ərazini gölün kənarında, sahilin kənarında olduğu üçün çox sevirdim və yaxşı tanıyırdım. Və ə, getdim o evə baxmağa. Nə isə ki, evi gördüm. Evin balkonuna çıxdım və evin o mənzərəsini gördüm. Göl mənzərəsi, evin necə işıqlı, necə böyük pəncərələri olduğunu gördüm və bu evdə həqiqətən də böyük bir potensial gördüm. Bunu da gedəlim ki, evi mən investisiya üçün alırdım. Yəni bu evi yatırım kimi almışam ki, bu ev kirayə verilsin və özü öz ipotekasını ödəsin. Nə isə ki dostlarım, evi aldıqdan sonra evin bütün sənədləşmə prosesləri başladı, yekunlaşdı və əlbəttə ki, evi minimal kosmetik remont eləmək ehtiyacım var idi ki, o evi elə vəziyyətə gətirim ki, həqiqətən də ev deyilikdə adama oxşasın. Minimal kosmetik remont maksimal kosmetik remonta dönüştü və həqiqətən də ev ə, təmiri ilə məşğul olan ustalar, sizin qarşınızda həqiqətən də başa düşürəm çünki o qədər ağır bir işdir. Də. Yəni bilmirəm, bu işi görənlər daha yaxşı bilərlər. Adicə məsələn divarları boyamaq insana elə gələ bilər ki, yəni boyadı da, yəni belə-belə edirsən boyanır da, amma əslində elə deyil. Həqiqətən də o qədər detallar var, o qədər proses var, o qədər yəni hər şey planlanmalıdır boyanmalı olmayan yerlər bağlanmalıdır. Çox detallar var. Hər kəsə bir detal var. Nələrsə çıxarılmalıdır. Tavanlar fərqli bir boyanır, divarlar fərqli bir boyanır və s. və s. Nəysə ki, evin təmirini demək olar ki, 99% Taylorın özü öz əlləri ilə elədi və mən Taylora kömək edirdim. Məsələn, nə sə lazım olsa gətirdim, alırdım, gətirirdim. Hardasa Əlbəttə ki, ideyalar, ideyalarımı paylaşırdım və s. amma evin ən belə ağır məsuliyyətli hissəsini Taylorın öz eləmişdi və artıq biz yerləri eləyəndə, yəni parketləri qoyanda artıq bir yerdə çalışdıq. Parketlər daha daha asandır, nəinki boya. Nə isə ki, evi boyamaq, parketləri dəyişmək, təmizləmək və s. və s. deyərkən, bir də gördüm ki, artıq olub dekabr ayı və yəni heçcür enerji vaxt tapa bilmirdim ki, ekrana çıxım, nəsə çəkeyim, nəsə qoyum və nəsə eləyim, çünki enerjim tamamilə ora getmişdi. Və eyni zamanda da 1 ay hardasa burdan əvvəl Instagramda bir story paylaşdım və o storydə xahiş elədim ki, əgər həvəskar ya da professional dizaynerlər varsa və öz dizaynlarını mənimlə paylaşmaq istəyirlərsə, mənim evimi dizayn eləsinlər ki, görək mənim evim onların perspektivindən necə görünəcəkdi və bu videoda mən 5 dənə interyer dizaynerin adını səsləndirəcəm. Bunlar Məlikə İbrahimzadə, Abbasa Interiors, Aytach İbrahimova, Esmer Fətəhzadə və Elnara Məmmədova. Bütün dizaynerlərin məlumatlarını ekranda aşağıda yerləşdirəcəm. Dizaynlara baxarkən onların əlaqə nömrələrini də görə bilərsiniz. Sizə belə bir şey deyim ki, mən əvvəllər heç vaxt dizayner tutmaq, dizaynerla çalışmaq filan barədə düşünməmişdim, amma bu sırf bu fəssəsdə belə bir təcrübə qazanmaq mənim üçün həyat dəyişdirici oldu. Çünki dizayner, həm də mən dizaynerlərin işinə heç qarışmadım da. Məsələn, evin şəkillərini göndərdim, evin layoutunu göndərdim və dedim ki, necə istəyirsən isə elə də dizayner el eliyin və insanların ideyalarını görmək, eyni evə fərqli baxış açılarını görmək mənim üçün həqiqətən də çox yeni bir kəşf oldu və düşünürəm ki, gələcəkdə həqiqətən də ə, öz evimi çox istəyirəm ki, bir dizayner məsləhət götürsün o evə və dizayner evi dizayn eləsin ki, mən evə gəlim və hər şey hazır olsun və həqiqətən də şəkillərdə necə varsa, evim realda elə görsənsin. Am dostlar, bu videoda ümid edirəm ki, şəkillərə və videolara baxarsınız dizaynerlərin və ən bəyəndiyiniz dizayn hansıdırsa, mütləq şərhlərdə mənə bildirin. Görək ümiyyətlə istəklərimiz və ya zövqümüz üstüstə düşürmü. Dizaynlara keçməzdən əvvəl istəyirəm ki, evin əvvəl və sonrakı şəkillərini sizə göstərim. Evin əvvəlki şəkilləri həqiqətən də, yəni gəlb-qürucu şəkillərdir, çünki belə potensialı yüksək potensialı olan ev və yüksə potensial olan bir yerdə nəy nazərdə tuturam. Ev binanın tam kənarındadır və evin hər üç tərəfdən ə, qonşusu yoxdur. Evin balkonu var və bu balkon gölə çıxır. Evin qarşısında, yəni yolu keçirsiniz və sahildəsiniz və bu həqiqətən də qum sahilidir. Yanında uşaq parkı var, universitet var, supermarketlər var və ev özü yüksək mərtəbədədir. Ənəvən yəni, həqiqətən də potensialı çoxdu də. Bu gözəllikdə evi bu vəziyyətə salan insana həqiqətən də bilmirəm nə deyim. Evi ev bu vəziyyətdə idi. Şəkilləri sizə ekranda göstərəcəm. Əvvəl necə idi? E, təmir fasəsində ev belə görsənirdi. Və təmirdən sonra ev belə görsənirdi. Şəkillərdə yəqin ki gördünüz və təxminən tuta bildiniz ki, necə bir dəyişim oldu orada və indi isə görək evin tam dizaynlı vəziyyəti necə görsənəcəkdir. Gəlin elə birinci dizaynlarla başlayaq və mən istəyirəm ki, Məlikə İbrahimzadənin dizaynları ilə başlayaq. Görək Məlikənin əlişi necədir. Mütləq şəkildə Məlikə ilə əlaqə saxlayın. İlk şəkli ekranda paylaşıram. Bu deməli qonaq otağının ilk şəklidir. Bu şəkil həqiqətən də mənə çox xoşuma gəldi. Ümumiyyətlə divanın rəngi, stili, necə təlləşdirilibsə, tavan, tavandakı işıqlar və çox belə ağ, qara, minimalis bu şəklin vaybi var. Mənim çox xoşuma gəldi o. Qonaq otağından bir neçə şəkil daha paylaşıram. Fərqli rakorslardan baxa biləsiniz. Aha, burdan da belə görsənir. Və o 2 də nə balaca pufu da çox bəyəndim. Çünki onlar həqiqətən də yerini həmişə dəyişmək olar, istədiyiniz kimi qoymaq olar. Və bu rakorsdan da biz görə bilərik ki, televizorda qoyulubdu qonaq otağına. Həqiqətən də Amerikada hər kəsin də marka smart TV-si var. Normalda hər kəs öz televizorunu gətirir və məsələn YouTube-dur, Apple TV-dir filan, də bunları televizorda izləyirlər. Qonaq otağından keçək dining room-a, yəni yemək yemək otağına və yemək yemək otağından sizə ilk şəkli paylaşacağam və fərqli rakursdan da şəkil paylaşıram yemək yemək hissəsində. Həqiqətən də çox minimalist, çox gözəl. Mənim çox xoşuma gəldi həqiqətən də. Və dostlar, indi isə keçid eləyirik mətbəxə. Görək mətbəx necə alınıbdı. İlk şəkli paylaşıram. Aha, mətbəx həqiqətən də çox xoşuma gəldi. Çox lakanik, rəngləri də çox gözəldi, həm də çox minimalist idi. Mətbəxdən bir dənə daha rəsm paylaşıram. Və eyni zamanda ən çox xoşuma gələn bir şey bu oldu ki, mətbəxdə bütün kabinetlər ə, tavana qədərdi. İndi isə gəlin görək Məlikə yataq otağını necə dizayn eləyib. Deməli, yataq otağından ilk şəkli paylaşıram. Həqiqətən də çox xoşuma gəldi. Yəni çox cozy, minimalist, çox Rahat yataq otağına bənzəyir. Arxadakı rəslər çox xoşuma gəldi. İşıq çox xoşuma gəldi. Ümumiyyətlə yatağın özü və Məlikə eyni zamanda yataq otağında masada yerləşdirir, yerləşdirib bu kosmetik masa, kosmetika üçün olan masadır. Çox xoşuma gəldi, güzgülüdür həm də. Və kənarda da ə, fashion rack və güzgü üçün əlavə bir yer də var. Həqiqətən də çox gözəl alınıb. İndi isə gəlin görək hamam otağı necə alınıb. Bu şəkil dəhşət çox xoşuma gəldi. Hamam otağı həqiqətən də çox moderndir, çox təmizdir. E, təmizləməsi çox rahat yerə oxşuyur. Yəni elə görsənir ki, buranı təmizləmək çox rahat olardı həqiqətən də. Fərqli raquşdan da şəkil paylaşıram və sonra raqusdan da hamam otağının şəkil paylaşıram. Bunda baxa bilərsiniz. Və dostlar, eyni zamanda Məlikə həqiqətən də çox istedadlıdır. Şəkillərdən əlavə videoda paylaşıb və istəyərdim ki, bu videonu da paylaşım, baxarsınız ki, video daha belə canlı göstərir də. Həqiqətən də çox görsənir ki, Məlikə Bu işə çox detallı, çox professional yanaşıbdı və əziyyət göstənilir də. Burada bir insanın əziyyəti görsənir həqiqətən də. Məlikə çox sağol dizaynlar üçün. Çox gözəl alınıb və hər kəsə məsləhət görürəm, məsələn Məlikə kimi biri ilə çalışmağı, əgər evinizi təmir eləməyə hazırlaşırsınızsa və heç bir ideyanız yoxdur ki, necə olacaq, əşyalar necə görsənməlidir, hardan alınmalıdır və ya məsələn nə ölçüdə, hansı ölçüdə əşyalar asınız, nə, nə ilə bir yerdə alasınız ki, gözəl alınsın. Həqiqətən də dizaynerin köməyini istəməyə düşünürəm ki, dəyər. Belə dostlar, siz Məlikənin videosuna baxın və videodan sonra görüşək. dostlar ümid edirəm ki videonu gördünüz və bəyəndiniz. İndi isə gəlin növbəti dizaynlara keçək. Bu dizaynlar Abbasova Interiors tərəfindən düzəldilib. Mütləq şəkildə sizinkini bütün məlumatları ekranda yerləşdirəcəm. Burda aşağıda yerləşdirəcəm ki, e, məlumatları oxuya biləsiniz və görə biləsiniz. Və gəlin dizaynlarla başlayaq. Əvvəlki videomda olduğu kimi də dizaynları qonaq otağından başlatmaq istəyirəm və ilk rəsmlə başlayıram. Bu dizayn həqiqətən də mənim çox xoşuma gəldi, çünki mən düşünürəm ki, bu dizayını həyata keçirmək çox rahat olarardı və düşünürəm ki, tipik bir Amerikalı məsələn mənim evimdə yaşasa idi, evi yəqin ki bu şəkildə görsənərdi, bu şəkildə olardı. Qonaq otağından fərqli bir rakurdan rəsmi paylaşıram. Bu interyerə fireplace əlavə olunubdu və fireplace evi çox isti, çox belə ev kimi eləyib həqiqətən də və və fireplace-in ətrafındakı olan o raflar ə, həqiqətən də çox tipik və Amריקada çox məşhur bir dizayn stilidir. Yəni düşünürəm ki, evdə kimsə yaşasa ay məsələn Amerikalı biri elə bir dizayn elə, eləmək istəyərdi ya da elə bir şkaf yığınca yerləşdirərdi. İndi isə gəlin keçək bu evin yemək yeməyi zonasına. Həqiqətən də çox kozidir, çox funksionaldır, deyə düşünürəm. Divardakı rəslərlər, dekoratsiyalar, məsələn, masadakı stulların fərqli rənglərdə olması, masanın üzərindəki işıqların hamısının fərqli dizaynda olması çox xoşuma gəldi. İndi səgəlin görək mətbəx necə alınıb. Bu mətbəxinin rəsmidir. Aha, mətbəx həqiqətən də ə, çox tipik amerikan mətbəxinə oxşuyur. Düşünürəm ki, ə, əgər evi ikinci dəfə təmir eləsəm, yəqin ki, belə bir mətbəx düzəltməyə, daha-daha çox realistik olardı. Və mətbəxdən sizin üçün bir dənə daha rakurs paylaşacağam. Mətbəxdə ən çox xoşuma gələn hissələrdən biri də bu oldu ki, balaca bar kimi oturmaq üçün yer var. Məsələn, səhər durursan, orada kofe içmək olar, oturmaq olar, dincəlmək olar və həqiqətən də bu da çox xoşuma gəldi. İndi isə gəlin davam eləyək və sizə göstərmək istəyirəm hamam otağını. Hamam otağı belə alınıb. Mavi rəng çox xoşuma gəldi burada. Mavi rəngli ümumi tonu çox xoşuma gəldi. Tünd rəngdədir. Hamam otağında istifadə olunan bütün əşyaları burada həqiqətən də Amazondan tapmaq olar. Düşünürəm ki, çox funksionaldır və təmizlənməsi rahat bir dizayndır və eyni zamanda hamam otağında kafelenin tavana qədər getməməsi bunu elə ki daha da ucuzlaşdırır da, işimizi daha ucuzlaşdırır yataq otağından ilk paylaşacağım rəsim bu olacaqdı. Mən çox xoşma gəldi, yatağın özün, böyüklüyü, çox funksional, yan tərəflərdə balaca tumbaların olması, pərdələr çox xoşma gəldi ə üzərindəki rəsmlər. Yataq otağının qarşısında isə güzgü var və böyük bir komoda yerləşdirilib və ə, həmin o komoda düşünürəm ki, çox funksionaldır və əgər çox geyimi vəsə çox paltarı varsa, çox əşyası varsa, həqiqətən də ə, çox funksionaldır və ə, orada çox şey, çox əşya yerləşdirmək olar. E, yataq otağında güzgünün olması mənim çox xoşuma gəlir, çünki ümumiyyətlə güzgü vizual olaraq otağı daha da böyük göstərir, daha da geniş göstərir. Bu dizaynlarda bizim girişündə dizaynlarımız var. Məsələn, evə daxil olanda ə, və burada görürsüz çox qəşəng stend var. Hara ki, məsəl açarları qoymaq olar və s. deyirəm ki, çox gözəl düşünülüb bu. Bu isə Abasova Interiors tərəfindən ə, dizayn olunan rəsmləri idi. Aşa aşağıda görürsünüz, mütləq şəkildə əlaqə saxlaya bilərsiniz Abbasova Interiors ilə. Ə, çox gözəl işlər alınır, çox praktikidir və düşünürəm ki, dizaynda olan bütün əşyaları asanlıqla almaq olar. Əmin edilirəm ki, əgər yeni eviniz varsa və evinizi təmir eləyirsinizsə və ya əşyalarınızı dəyişdirirsinizsə, mütləq şəkildə bu videodakı dizaynerlərlə əlaqə saxlaya bilərsiniz və ən azından sizin üçün ideyə yaranmış ola bilər ki, evinizi necə eləyə bilərsiniz, eviniz necə görünə bilər və keçirik növbəti dizayna. Dostlar, növbəti dizayn iTouch İbrahimov tərəfindən düzəldilib və əvvəlki dizaynlarda olduğu kimi də bu dizaynda qonaq otağından başlayacaq. iTouchun mütləq şəkildə detallarını aşağıda yerləşdirəcəm və ekranda da görə bilərsiniz. Aitacla əlaqə saxlaya bilərsiniz və evinizin dizaynını ə, onun etməsinə istəyə bilərsiniz və gəlin elə qonaq otağı ilə başlayaq. Qonaq otağının ilk rəsmini paylaşıram. Aitacın dizayını düşünürəm ki, mənim ağlımda olan, xoşma gələn, istədiyim dizaynlara maksimal dərəcədə yaxın bir dizayndır. Eyni zamanda da daha-daha-daha bahalı və detallı bir işə bənziyir. Həqiqətən daha çox iş tələb edən bir dizayna bənzidir, amma dəhşətli dərəcədə çox xoşuma gəldi. Bu qonaq otağındakı divan, o ağac pərdələr, yerlənciyə, düzdür, mənim qonaq otağımda o kənardan olan pəncərə böyük pəncərə deyil, yarımdır, yəni yarım pəncərədir. Amma həqiqətən də Çox gözəl görünür bu qonaq otağı. Qonaq otağından fərqli bir şəkildə paylaşırım sizin üçün görəsiniz. Ə divanın önündəki televizor, televizorun altındakı həmin o komod, divardakı moldinglər, yəni tavandakı detallar həqiqətən də çox gözəl alınıb və qonaq otağından çəkillər bu qədər. Yəni mən bu dizaynlara həqiqətən də çox aşiq oldum. İndi isə gəlin yemək yemək sonasına baxaq görək o necə çıxıb də. Demək, Amazonası həqiqətən dəhşətli dərəcədə çox xoşuma gəldi. Divardakı rəssimlər, o masa, oturacaqlar, o işıq. Məsələn, mən özüm evi qurlaşdırsaydım, yəni mənim ağlıma gəlməz idi ki, yəni belə gözəl əşyalar almaq olar, hamısı fərqli-fərqli, amma nəticədə belə gözəl bir nəticə yəni ola bilər və fərqli raksdan da paylaşıram. Baxa bilərsiniz ki, yemək otağı necə gözəl görünür. Və arxasındakı həmin o şkaf, içindəki işıqlar, çünki ço həm çox funksionaldır, həm çox rahatdır, həm çox gözəldir. Fərqli bir raksdan da şəkil paylaşıram. Mətbəx, yəni mən bu mətbəxə həqiqətən də aşiq oldum. Düşünürəm ki, bu mətbəxinin yerinə yetirilməsi də asandır, çünki bütün buşqafları məsələn sifariş eləmək olar. Hamısı minimalist eyni stildədir. Tavanlara qədər davam eləyir bütün kabinetlər. Həmin o soyuducu dəhşət çox xoşuma gəldi və eyni zamanda da mətbəxə əlavə bir masa qoyulmağı da düşünürəm ki, çox funksional bir ideya idi. Mətbəxinin rəngi, yəni qapalı həm də açıq kabinetlərin olması. İndi isə gəlin yataq otağına baxaq. Divardakı moldinglər, şkaflar, bu ümumiyyətlə yatağın özü, arxadakı olan dizayını, yatağın alçaq olması, pərdələr, həmin o raq, hər şey çox gözəldir. İşıqlanma ssenariləri, yəni perfect bir dizayndır. Da, yəni çox xoşuma gəldi ə yatağın önündəki massa dəhşət qoxuşma gəldi çünki funksional ərazidir həm də məsələn orada çalışmaq olar, makiyaj etmək olar, güzgü qoysanız, kitab oxumaq olar, yəni işlənməyə qapını bağlayıb işləməyə bir yer var. Düşünürəm ki, bu çox gözəl oldu həqiqətən də. Belə yataq otağı bu qədər. İndi isə gəlin biz sizinlə hamam otağına baxaq. Çox funksional, təmizlənməsi asan və düşünürəm ki, minimalis bir dizayn da çox xoşuma gəldi sizə deyim ki belə bir dizaynın olması əgliyətində çox bahalıdır. Yəni bu dizayn məsələn daha çox e, preference, yəni istəyə bağlıdır. Yəni ki, ehtiyaca düşünürəm ki belə bir hamam otağını yəqin ki, tez bir zamanda eləyə biləcək bir e, büdcəm yoxdur, amma e, büdcə olsaydı çox gözəl olardı. Yəni eləyərdim həqiqətən də. Amma hər bir halda ə düşünürəm ki, Aytaçın dizaynları biraz daha geniş büdcəli və həqiqətən də istəyini tam detallı şəkildə nöqtəsinə qədər yetirmək istəyən insanlar varsa, Aytaçla işləyə bilərlər və eyni zamanda ə, nə isə ki, dostlar, Aytaçın dizaynları həttən artıq çox professionaldır. Yəni ə, bu yəqin ki, mənim üçün 5-10 ilin bir planı ola bilər ki, mən 5-10 ildə belə bir şeyə həyata keçirə bilərəm, amma bu şəkilləri görmək, yəni mənim öz evimin bu potensiala sahib olmasını görmək məni çox sevindirdi. Yəni bir insanda, bir insan mənim evimdə bu potensialı görüb də düşünür. Bir insan mənim evimi belə gözəlləşdirib, şəkil üzərində də olsa, insanı vizuallaşdırmağa kömək olur. Belə dostlar, bunları paylaşdım sizinlə. Mütləq şəkildə iTouch-la əlaqə saxlaya bilərsiniz. Aşağıda sizin üçün detalları yerləşdirirəm və öz evinizi vizuallaşdırmaq istəyirsinizsə, bəlkə təmirə başlayırsınız. Hal-hazırda elə bir büdcəniz yoxdur, amma ən azından gələcək üçün nəsa planlamaq istəyirsənizə düşünürəm ki, çox gözəldir. Bu şəkilləri hətta mən print eləyib masamın önündə yapışdırmağı düşünürəm ki, hər gün səhər oyananda baxım görüm və bir gün evimi o dərəcədə gözəl eləyə biləm. Və dostlar, indi isə Elnarə Məmmədovanın dizaynlarına baxacağıq və Elnarənin dizaynları çox realistik, yəni o dərcdə realistiki idi ki, mən Elnarənin dizaynlarına baxanda fikirləşdim ki, yəni ev evdə minimal dəəişlik elə, eləyərək bunları ə, həyata keçirmək olar və gəlin Elnarənin dizaynlarına baxaq və mütləq Elnarənin detallarını aşağıda yerləşdirəcəm ə, əlaqə saxlaya bilməyiniz üçün. Gəlin qonaq otağından başlayaq. Deməli dostlar, bu Elnarənin dizayn etdiyi qonaq otağıdır. Ev necə varsa, həqiqətən də maksimal dərəcədə evin öz halına yaxın bir dizayndır. Düşünürəm ki, evi məsələn kirayəyə versəm, hər bir kirayeci məsələn bu dizayni həyata keçirə bilər, bu vaybi yarada bilər və bu şəkillər o qədər realist görsənir ki, mən bu şəkillərə baxanda elə bilərəm ki, mən evdəyəm, yəni niəsə elə hiss edirəm özümü. Və eyni zamanda mənim çox xoşuma gəldi ki, Elnarə şəkillərdə fikir verib, ola bilsin ki, və görüb ki, orada qapı var. Balkona çıxmaq üçün qapı var və qapını bloka eləməyib də. Önünə puf qoyub və qapıdan rahat keçib, içəri daxil olmaq olar və pərdələr çox xoşuma gəldi, işıqlanma çox xoşuma gəldi. Rənglər, seçdiyi mebellər, Ə, hər şey, yəni dəhşətlərsə də çox xoşuma gəldi. Çox canlı görsənir də. Həqiqətən də mənim evim necə varsa, bu şəkil onu tam olaraq kommunikasiya eləyir, yəni. İndi isə gəlin yemək yəmək otağına baxaq. Otaq deyil də daha çox belə ə, ə, ərazidir də. Elnarə çox fərqli bir şey düşünüb burada və bu mənə çox xoşma gəldi. Məsələn, qonaq otağında belə bir dizayn görürəm divar kimi belə bir dizayn qura və hansı ki, yemək yemək zonası ilə qonaq otağı zonasını ayırır və orada televizor yerləşir. Yəni bu mənim məsələn ağlıma gəlməz idi ki, belə bir şey eləmək olar. Həqiqətən də çox gözəl alınıb, həm də ki, həm iki arazini bir-birindən ayırır, həm də ki, televizoru qoymaq üçün yer yaradır və çox əla alınıbdı. Bu dizaynlarda mən birsiz bir dənə xoşuma gəldi evin girişində evə daxil olanda həmin o aksent divarı, yaşıl rəngdə olan aksent divarın olması və orada konsolun yerləşməsi, orada məsələn açarlar qoymaq olar, ehtiyacımız olan hansısa əşyalara qoymaq olar, çox funksionaldır. İndi isə gəlin mətbəxə baxaq görək mətbəx necə alınıb. Mətbəxdən ilk rəsmi paylaşıram. Çox funksional alınıb. Bu əvvəlki bir dizayn, dizaynlardan birinə də oxşur. Bu mətbəxənin həyata keçirilməsi həm çox büdcəyə uyğundur, həm də çox asandır. Mətbəxdən fərqli cür bir dənə də şəkil paylaşmaq istəyirəm sizinlə. Aha, bu dizayn da çox xoşuma gəldi. Çünki burada o balaca, məsələn, bar nazik bar masasının olması, orada oturub qofe içmək, dincəlmək, çay içmək, bəlkə kompüterlə oturmaq və üzərində də hansısa əşyaları qoymaq. Düşünürəm ki, çox gözəl alınıb, işıqlar da çox gözəl alınıb. Həm çox funksionaldır, həm də çox ə, rahat bir dizayndə deyə düşünürəm. Həyata keçirilməsi də rahat bir dizayndır. O bir raflıqı da göstərəm. Ümumiyyətlə bu qara və çox ə, modern olan soyuducular çox xoşma gəlməyə başladı. Bunlar çox bahadılar, amma ə, hər bir halda düşünürəm ki, çox göz gözəl burada yerləşib. Həm fərqli ordakı qazplitəsi ilə, gabion maşınla filanda çox gözəl bir-birinə uyğun olub. Yataq otağının ilk rəsmini paylaşıram. Yataq otağı həqiqətən də dəhşətli dərəcədə də çox realistik alınıb. Burada yataq otağının biraz daha pəncərəyə yaxın çəkilməsi və şkafı Daha şkafın önünə daha çox yer verilməsi mənim diqqətimi çəkdi, çox xoşuma gəldi. Yataq otağının üzərindəki rəslər və arxasındakı o dizayn da çox xoşuma gəldi. Um, və pəncərələr filan dəhşətli dərəcədə realist görünür. Şkafların güzgülü olması dəhşətli dərəcədə realist görünür və düşünürəm ki, bu dizayını həyata keçirməkdə çox asan olar. Həm mənim üçün, məsələn, həm evi kirayəyə verəndə gələcəkdə də məsələn çox rahat həyata keçirilən bir dizayna oxşuyur. Yataq otağından fərqli bir rəkorz paylaşıram. Yatağın önündə kamin var və bu kaminin içində şamlar var. Düşünürəm ki, bu həqiqətən də çox funksional şəhərdə yaşayan bir insan üçün çox gözəl bir ideyadır, çünki sizi yenə də öz evi çox ev kimi eləyir, çox istəy eləyir. Yəni və eyni zamanda da təhlükəsizdir. Burdakı masanı çox bəyəndim. Həm makiyaj masası kimi istifadə oluna bilər, həm iş masası kimi istifadə oluna bilər və çox həyata keçirilməsi də asan bir dizayn olduğu üçün təşəbbüslə çox xoşuma gəldi. İndi isə gəlin dostlar hamam otağına baxaq. Elə ilk dəfədən görən kimi çox xoşuma gəldi, çünki həqiqətən də çox belə aksent ə, verən bir hamam otağıdır. Yenə də deyirəm, kafele tam tavana qədər olmaması çox piça ayğun bir detalldı. Həyata keçirilməsi çox asandır. Burada pəncərənin yerləşdirilməsi çox realistdir, çünki mənim evimdə həqiqətən eyni yerdə belədir və bu dizaynda back tab elə orada qalır. Back tabın olması, orada qalması da çox məna digər ki, funksionaldır və büdcəyə də uyğundur. Məsələn, mən bu şəkli dizaynerlə bu şəkli məsəl ustayla paylaşsam, burada məsəl usta bunu çox rahat şəkildə həyata keçirə bilər də sərpu isə Elnarənin dizaynları idi. Elnarənin əlaqə detallarını sizin üçün aşağıda mütəkkəlləşdirəcəm. Onunla əlaqə saxlayın və evinizi vizuallaşdırmaq istəyirsinizsə, Elnarə ilə birlikdə çalışın, sizin evinizin gözəl dizaynlarını hazırlatsın və sizinlə paylaşsın. Elnarəyə çox sağol dizaynlar üçün və indi isə gəlin Əsmər Fətizadənin hazırladığı dizaynlara baxaq. Dostlar, gəlin burada yemək ə, və qonaq otağından başlayaq. Bu design hədən artıq çox funksional bir dizayndır. Çünki bu dizaynda ev ofis zonası var. Düşünürəm ki, indiki gündə, bugünkü gündə bu çox əhəmiyyətli. Çünki bir çoxlarımız evdən işləyir. Bir çoxlarımız artıq ofisə getmir. Yəni ofisə getdiyimiz günlər artıq keçmişdə qalıb. Ən azından bilmirəm, mənə elə gəlir. Çünki mən ofisə getmirəm, evdən işləyirəm. Və düşünürəm ki, mən öz evimi qurlaşdırsaydım, maksimal dərəcədə yəqin ki, buna yaxın qurlaşdırardım. Çünki Ofisə ehtiyacım var. Bu şəkildə bir masam var və ə, masanın orada olması çox funksionaldır və ə, qonaq otağından bir az bir neçə daha şəkil paylaşım. Burada qonaq otağında divan var. Divan var və arıca oturacaq var, güllər. Məsələn, orada rəsmin yerdə olması, yəni divardan asılması deyil də yerə qoyulması mənim çox xoşuma gəlir. Bilmirəm, niyə bu evə daha belə rahat bir vibe verir deyə düşünürəm. Ev studio kimi hiss olunur. Və burdakı kofe masası, güllərin yerləşdirilməsi filan mənim çox xoşuma gəldi. Pəncərələrdəki olan pərdələr çox xoşuma gəldi. Həm funksional, həm də rahat bir dizayndır qonaq otağının arxasında masa yerləşir, yemək yemək masası və burada da görə bilərsiniz ki, yemək yemək masası 6 nəfərlə yerləşdirir burada. Oval şəkildə də çox xoşuma gəldi və eyni zamanda orada güzgü də var, hansı ki, otağı biraz daha böyüdür, böyük göstərir və üzərində işıq da var. Bu çox xoşuma gəldi. İndi isə dostlar, gəlin keçək mətbəxə. Bu ev bilirsiniz mənə nəyi xatırladır? O belə Çox xarakteri olan, nə bilim İspaniyada bir Airbnb filan tutursunuz. O evin ə, içində məsələn çoxlu rəslərlər filan çəkirsiniz. Yəb, məsələn bu ev mənə onu xatırlatdı. Çox belə xarakteri olan bir evdir. Eklektik bir dizayn var sanki burada. Mətbəxdə əlavə masanın yerləşdirilməsi çox xoşuma gəldi. Oturmağa yer var, kofe ilə, kompüterlə oturmaq olar orada, nəsə içmək olar, zaman keçirmək olar. Həqiqətən də çox gözəl alınıb. Am indi isə gəlin dostlar yataq otağına baxaq. Aha, bu ev deyirəm də sizə, bura elə bir ki xarakteri olan Airbnb kimi düzəlib. Burada ən çox xoşuma gələn şeylərdən biri pəncərlərdə olan həmin o roller şeytləri idi. Çox xoşuma gəldi. Yatağın arxasında olan o şkaf kimi ə, dizayn və onun üzərinə qoyulmuş rəslər, üzərindən asılan işıqlar çox xoşuma gəldi. İşıqlanma ssenarisi çox xoşuma gəldi. Şkafların rattan olması ə, həqiqətən də ə mənə bizi nə xatırladır. Elə bir ki hansı kurortdayam, kurort şəhərindeyim. Və sahil kənarı kurort şəhərində olan Ermeniya tutmuşam. Yəni elə gəldi mənə. Və yataq otağının önündəki masa, hansı ki şkaf kimi masadır, fikir verin. Və asılqan bir masadır və üzərindəki güzgüdə pencere kimiydi. Sanki ordan çöle pəncərə açılırmış kimi gəldi mənə və yatağın önündəki rəsm də çox xoşuma gəldi. E, otağa bir ağacın yerləşdirilməsi çox xoşuma gəldi. Yəni həqiqətən də rəng qatır otağa, daha belə canlılıq qatır. İndi isə gəlin vanna otağına baxaq. Vanna otağı həqiqətən də burdakı kafe mənim çox xoşuma gəldi. Ağ-qara dizaynları çox sevirəm və bu kafe linin həyata keçirilməsində düşünürəm ki, rahatdır, asandır. Məsələn, bunu mən bir ustaya göstərsəm, usta bunu çox rahatlıqla həyata keçirə bilər. Vanno otağındakı əl yumaq üçün olan hissənin altındakı şkafdakı yerləşdirmə ideyaları çox xoşuma gəldi. Həm ora, məsələn, balı şkaflara nələrsə yerləşdirmək olar, həm altə nələrsə yerləşdirmək olar. Yerləşdirmək üçün çox yer ayrılıb. Və eyni zamanda da bu tərəfdə divarın yanında belə bir ə, gördüyünüz kimi ladder. Ə pilləkən kimi bir şkaf var və mən bu pilləkən kimi olan şkafları çox bəyənirəm. Çünki bunlar çox funksional olurlar və əslində mən almaq istirdim belə bir şey. Son momentdə fikrimi dəyişirdim, amma həqiqətən də çox gözəl bir ideyadır. Vanna otağında olan bu ə güllər mənim çox diqqətimi çəkdi. Həqiqətən də mənim ağlıma gəlməz idi, amma sizə bir söz deyim ki, bu evdə həqiqətən də bu uyğundur. Çünki vanna otağında pəncərə var və pəncərədən içəri işıq düşür. Həqiqətən də həm havalandırması çox güclüdür, həm işıq var orada və belə güllər düşünürəm ki, orada çox uzunömürlü olarlar və həqiqətən çox gözəl ə, bir kombinasiya olar. Və eyni zamanda bathtub da ordadır. Yəni vannanın özünü də orada ə, saxlamışıq bu dizaynda və yuxarıdan görünən şəkillərdə də görürsünüz ki, vannalı otağı necə görsənir. Və bu dizaynlar son dizaynlar idi sizinlə paylaşdığım. Deməli, dizaynerləri təkrardan sizə qeyd eləmək istəyirəm. Məlikə İbrahimzadənin dizaynlarını gördük bu videoda. Abbasova Interiors-in dizaynlarını gördük. Aytaç İbrahimovun dizaynlarını gördük. Elnarə Məmmədovanın və Əsmər Fəttoxədənin dizaynlarını gördük. Dostlar, həqiqətən də bu dizaynlara baxmaq məni çox ruhlandırdı, mənə çox enerji verdi, vizuallaşdırmaqda kömək elədi. Ə, məsələn evi gələcəkdə təmir eləsəm, ustalarla hansı şəkildə paylaşacağam, nələri istəyəcəm onlardan, nəyi necə planlayacağam. Bunlar mənə etməkdə çox kömək oldu. Dostlar, ümid edirəm ki, bu video sizin üçün motivasiya oldu. Əgər bu il ə, kiminsə ev almaq kimi bir istəyi, planı varsa, ehtiyacı varsa, ümid eləyirəm ki, bu il bu planınız həyata keçər. Ümid eləyirəm ki, bu il kimlər ev sahibi olmaq istəyirsə, ev sahibi olsun. Həqiqətən də ev sahibi olmaq çox gözəl bir hissdir. Elə bir ki, insanın ayaqları yerə daha sağlam basır və eyni zamanda da uzun illər məsələn çalışırsan, çalışdığının əziyyətini çox böyük formada görürsən. Yəni bir ev sahibi olmaq insana özünü bir başqacır hiss elətdirir həqiqətən də. Dostlar ümid edirəm ki, sizdə də bu alınar. Sizə uğurlar arzu edirəm və ümid edirəm ki, tezliklə yenə görüşərik. Ümid edirəm ki, uzun müddət ara vermərəm videolara. Özünüzə yaxşı baxın və tezliklə görüşərik. Sağ olun.